Cəbəlütariqdə 16 yaşlı qızlar arasında keçirilən basketbol üzrə Avropa çempionatı C divizyonunda millimizin ilk qrup oyunu baş tutub. Qızlarımız Avropa çempionatına Ermənistan millisini darmadağın edərək başlayıb. Basketbolçularımız rəqib Ermənistan yığmasını 86-59 hesablı ağır məğlubiyyətə uğradıb. Qeyd edək ki, millimizin qrupdakı növbəti oyunu iyulun 10-da Bakı vaxtı ilə saat 12:30-da Gürcüstan yığmasına qarşı olacaq.